Hamınızı salamlayıram və dərs 8 ilə davam edirik və qeyd edim ki, biz bu dərslərdə ingilis dilində ən çox istifadə olunan idiomlar, frazeoloji birləşmələr, onların işlənmə qaydaları ilə tanış oluruq və istifadə etdiyimiz vəsait isə Longman Essential Idioms and Phrasal Verbs kitabdır. Qeyd edim ki, kanaldan elə ardıcıl olaraq birinci dərsdən indiyə qədər çəkilən bütün dərsləri izləyə bilərsiniz. Başlayaq. To be about to. To be about to nəyinsə ərəfəsində olmaq deməkdir, astanasında olmaq. Nəsə etməyə hazırlaşırsan. To be at the moment of doing something. To be ready. Nəyisə etməyə üzrə olmaq, hazır olmaq. Və biz bu ifadəni just zərfi ilə də istifadə edə bilərik. I was just about to leave when you telephoned. Sən zəng vuranda mən elə çıxmaq üzrə idim. Oh, hi John. We are just about to eat dinner. Salam John. Biz də elə nahar etməyə hazırlaşırıq. Nahar etmək ərəfəsindəyik. İngilis dilində iki ifadə də var, çox işlənir bunlarda. Onlar da nə? Biri be on the brink of something, be on the verge of something. Bunlar da nəyinsə ərəfəsində olmaq deməkdir. Onları da göstərərək izah verim. Be on the verge of something. To be at the point where something is about to happen. Nəyinsə baş verəcəyi bir yerdə olmaq, yəni ərəfəsində olmaq deməkdir bu da. Məsələn, Jess seemed on the verge of tears. Yəni göz yaşları ağlamağa az qalmışdı deməkdir. An event which left her on the verge of a nervous breakdown. Yəni bu hadisə onu çox böyük bir sinir pozğunluğu ilə üzbəüz qoymuşdu. Yəni sinirləri pozulmasına az qalmışdı deməkdir. Mountain gorillas are on the verge of extinction. Dağ gorillaları yox olmaq təhlükəsi ilə üzbəüzdür. Extinction, yəni nəsli kəsilmək təhlükəsi ilə üzbəüzdür. Və diqqət edəcəksiniz. Məsələn, about to özündən sonra bare infinitive gəlir. I am about to sleep, yatmaq üzrəyəm. Amma on the verge of doing something işlədəcəksiniz. The show was on the verge of being cancelled. Özlərindən sonra ing tələb edir. Yəni bu ifadədən sonra ing gələcək feil. Being cancelled due to a low rating. Aşağı reytingə görə show proqram ləğv edilmək üzrə idi. Ləğv edilmək ərəfəsində idi. On the brink of something, o da eyni mənadadır. Hansısa bir yeni situasiyanın, xüsusilə də pis bir situasiyanın astanasında olmaq deməkdir. Eşiyində, astanasında olmaq deməkdir. On the brink of death, disaster, war. Yəni müharibə, fəlakət və yaxud da ki, ölümün astanasında olmaq. In October 1962, the world seemed on the brink of nuclear war. 1962-də dünya nüvə müharibələri ilə, yəni nüvə müharibələrinin astanasında idi. The company had huge debts and was on the brink of collapse to the brink of something. Yəni şirkətin çox böyük borcları var və o dağılmaq üzrədir. Deməli, on the brink of something, on the verge of something, bunlar da nəyəsə ərəfəsində olmaqdır. Be about to da nəsə etməyə hazır olmaq, az qalıb, yəni ərəfəsində olmaq. To turn around. To turn around isə, deməli, burada da iki mənasını verib. To move or face in the opposite direction. Yəni ki, geriyə dönmək deməkdir. Getdiyimiz yolla geriyə dönürük. Turn around edirik. İkinci mənası isə to completely change the condition of. Yəni, hansısa bir situasiyanı tamamilə dəyişmək deməkdir. Və turn around-un digər mənaları da məsələn qəflətən yaxşılaşdırmaq deməkdir, vəziyyəti çevirmək deməkdir, dəyişdirmək deməkdir. Nümunələrə baxaq. The man turned his car around and drove back the way he came. Kişi gəldiyi yolla maşınını geri çevirdi. Yəni getdiyi yolla qayıtdı. The company has changed very successful since the new business manager was able to turn it around. Artıq burada maşını çevirmək deyil. Deyir ki, şirkət has been very successful. Çox uğurlu olubdu. Nədən bəri? The new business manager was able to turn it around. Yəni yeni biznes müdürü vəziyyətləri tam, yəni şərtləri dəyişdikdən sonra, yaxşılaşdırdıqdan sonra şirkət artıq uğurlu olmağa başlayıb. Deməli, turn around yolla çevrilib geri dönmək. Turn around şərtləri tamamilə dəyişmək. To take turns. Take turn növbələşmək deməkdir. Deməli, to alternate növbələşmək, to change people while doing something. Yəni insanları dəyişmək nəsə edərkən növbə-növbə etmək. During the trip, Darlena and I took turns driving so that neither of us would tire out. Heç birimiz yorulmayaq deyə səyahət boyunca Darlena və mən maşını növbə ilə sürdük. Took turns, növbələşdik. I have to make sure that my two sons take turns playing the video game.
Mən əmin olmaq istəyirəm ki, mən video oyunları oynayarkən mənim hər iki oğlum növbələşirlər, növbə ilə oynayırlar. To pay attention to. Özündən sonraki to'ya fikir verirsiniz. To pay attention to nəyəsə diqqət etmək, fikrini vermək. To look at and listen to someone while they are speaking. To concentrate. Kimsə danışarkən diqqətini ona vermək. Concentrate, yəni fokuslanmaq, diqqətini vermək. Please pay attention to me while I am speaking to you. Zəhmət olmasa mən səninlə danışanda mənə fikir ver. You will have to pay more attention in class if you want to get a good grade. Sən əgər yaxşı qiymət almaq istəyirsənsə, dərslərinə daha çox diqqət etməlisən. To brush upon. Brush upon çox istifadə edilir ingilis dilində. Nədir brush upon? Məsələn, be out of practice var idiom. Be out of practice. I am out of practice o deməkdir ki, yəni vərdişdən qalmışam. Məsələn, ingilis dili öyrənirəm, yaxşı bilirəm. Arada bir 3 il keçir, heç baxmıram üzünə. Onda I am out of practice oluram. Yəni artıq vərdişdən qalmışam, çaşıram, bildiklərimi unuduram. To be out of practice. Və to be out of practice olandan sonra bizə nə etmək lazım olur? Ya ümumiyyətlə give up edəcəyik, heç bir şey etməyəcəyik, ya da deyəcəyik ki, no, I mustn't give up. I can brush upon my English again. Mən yenidən ingilis dilimi brush upon edə bilərəm. O deməkdir ki, refresh my memory. Yəni, nədənsə vərdişdən qalmışam, artıq yenidən yaddaşımı təzəliyib onu inkişaf etdirə bilərəm deməkdir. Brush up on. Before I traveled to Mexico, I brushed upon my Spanish. Meksikaya səyahət etməmişdən əvvəl İspan dilimi yəni təzələdim. Biraz üstündə çalışdım yəni. I haven't practiced it since high school və deməli high schooldan bəri də tam orta məktəbdən bəri də mən onu məşq etmirəm. In order to take that advanced mathematics class, Sydney will have to brush upon his algebra. Deməli, in order to görə deməkdir. Özündən sonra bare infinitive birbaşa feil alır. In order to take that advanced, yəni bu yuxarı səviyyəli riyaziyyat dərslərini götürə bilməkdən ötürü Sydney will have to gərək cəbrini brush upon etsin, inkişaf etdirsin, yəni yenidən üzərində çalışsın. Over and over again, repeatedly, time after time, time and time again. Bunların üçünü də istifadə edə bilərsiniz. Dərsliklərimizdə də var bu. Over and over again, time after time, time and time again dəfələrlə deməkdir. The actress studied her lines in the movie over and over again and over until she knew them well. Deməli, aktrisa sətirləri əzbərdən bilənə qədər dəfələrlə oxudu. Over and over again, yəni dəfələrlə deməkdir. Orada again deyə də bilərsiniz, deməyə də bilərsiniz. Children have difficulty remembering rules, so it's often necessary to repeat them over and over again. Uşaqlar have difficulty. Bəzən qaydaları yada salmaqda uşaqların çətinlikləri olur belə ki, vacibdir ki, onlara bir şeyi dəfələrlə deyəsən. Time and again, I have to remind Bobby to put on his seatbelt in the car. Gərək mən Bobby'yə dəfələrcə deyir, yadına salam ki, maşına minəndə təhlükəsizlik kəmərlərini taxsın, geyinsin. Davam edirik. To wear out. To wear out nəyisə geyinib köhnətmək deməkdir. Çox geyinirsən, artıq köhnəlir. To use something until it has no value or worth anymore. Artıq dəyəri olmayana qədər, dəyərdən düşənə qədər nəyisə istifadə etmək. To make useless through wear. Yəni geyinərək artıq onu faydasız hala gətirmək. When I wear out these shoes, I'll have to buy some that last longer. Bu ayaqqabıları geyinib, yəni köhnətdikdən sonra gərək daha çox gedən birini, daha dayanıqlı birini almalı olacam. What do you do with your clothes after you wear them out? Paltarlarını geyinib köhnətdikdən sonra onları nə edəcəksən? Hara edəcəksən onları? To throw away. To throw away, to discard, to dispose of. Throw away, atmaq, tullamaq. Discard, elə o da dispose, o da atmaq, tullamaqdır. I generally throw away my clothes when I wear them out. Mən paltarlarımı geyinib bitirdikdən sonra adətən onları atıram. Don't throw the magazines away. Qəzetləri atma. I haven't read them yet. Mən hələ onları oxumamışam. To fall in love. Fall in love, aşiq olmaq, eşqə düşmək. To begin to love, yəni sevməyə başlamaq.
Deməli, fall in love idiomu is used with the expression at first sight to indicate a sudden interest in love. Yəni, bu at first sight ifadəsi ilə də istifadə olunur. İlk görüşdən aşiq olmaq deməkdir. Ben and Sal fell in love in high school and got married after graduation. Məktəb illərindən deməli Ben və Sal bir-birlərini sevdilər və məzun olduqdan sonra got married, evləndilər. Have you ever fallen in love at first sight? Sən heç ilk baxışdan, yəni aşiq olmusanmı kiməsə deməkdir. Deməli, fall in love, bir də fall in love at first sight kimi də istifadə edə bilərsiniz. To go out. To go out'un mənaları çoxdur. Stop functioning, yəni ki, funksiyasını saxlamaq, işləyirdi, dayandı. Stop burning, yanırdı, dayandı, yəni söndü deməkdir. Həm də to leave home or work, işdən, evdən çıxmaq deməkdir. Also, step out. Step out da nəsə çölə çıxmaq deməkdir, tez bazar harasa getmək deməkdir. The lights went out all over the city because of an electrical problem. Elektrik problemi üzündən bütün şəhərdə işıqlar went out etdi. Yəni stop functioning, yəni söndü, went out. The campers didn't have to put out the fire because it went out by itself. Kampçılar deməli put out söndürmək deməkdir da. Yanğını söndürmələri lazım deyildi. Didn't have to. Ehtiyac yox idi yanğını söndürsünlər. Çünki o özündən went out olmuşdu, sönmüşdü. Stop burning yəni. Burada put out da söndürməkdir, went out da sönmək. Gary isn't here right now. Gary indi burada deyil. He went out to the store for a moment. O bir dəqiqəlik mağazaya gedib. I have to step out of the office briefly to pick up a newspaper. Mən qəzetlərimi gətirmək üçün tez bazar, yəni cəld ofisə getməliyəm. Out of the question, impossible, not feasible. Feasible o deməkdir ki, mümkün, uyğun, not feasible, yəni mümkün deyil. It is out of question, yəni ola bilməz, mümkün deyil. Stephen told Deborah that it was out of the question for her to borrow his new car. Onun təzə maşınını alması, Stephen Deborah'a dedi ki, onun yeni maşınını alması mümkün deyil. Don't expect me to do that again. Gözləmə ki, bunu bir də edim. It is absolutely out of the question. Yəni bu tamamən mümkünsüz bir işdir. To have to do with. Have to do with, bu da çox işlənir ingilis dilində. Have to do with, to have some connection with or relationship to. Nə iləsə əlaqəli olmaq deməkdir. Məsələn, kimsə zəngi vurur. Deyirsən, it is something to do with, for example, loan. Bu, kreditlə bağlı zəng vurmuşdular. Yəni, o həmin bağlı, əlaqəli sözünə deyirik. Have to do with. Ralph insisted that he had nothing to do with breaking the window. Ralph təkid edirdi ki, pəncərənin sındırılması ilə onun heç bir əlaqəsi yoxdur. What does your suggestion have to do with our problem? Sənin təklifinin bizim problemimizlə nə əlaqəsi var? Have to do with, əlaqəsi olmaq. Dərs 8 bitdi. Son olaraq üzərindən keçək, təkrar edək və videomuzu bitirək. To be about to, dedik ki, to be about to, nəyisə etmək üzrə olmaq, ərəfəsində olmaq. İki ifadə də öyrəndik əlavə olaraq. Be on the brink of something, be on the verge of something və yaxud da ki, be on the verge of doing something. Bu da nəyisə ərəfəsində olmaq, ölümün, nəsli kəsilməyin, nə bilim, iflasa uğramanın və s. To turn around dedik iki mənası var. Getdiyin yolla geri qayıtmaq, çevrilmək. To turn around bir də ki, to change the condition, şərtləri tamamən dəyişmək. To take turn, növbələşmək deməkdir. To pay attention to, diqqətini vermək deməkdir. Brush upon, burada bir dənə də idiom öyrəndiniz. Be out of practice, be out of practice. Vərdişdən qalmaq, vərdişdən qalandan sonra isə brush up on etdik biz. Yəni, yaddaşımızı refresh etdik, təzələdik və yenidən üzərində çalışdıq. Deməli, brush up on nəyisə üzərində çalışaraq onu yenidən inkişaf etdirmək deməkdir. Over and over again, time after time and again. Bunlar isə dəfələrlə deməkdir. Dönərək, təkrar dəfələrlə. Wear out, geyinib köhnəltmək. Throw away, discard, dispose, tullamaq, atmaq. Fall in love, eşqə düşmək. To go out, sönmək, keçmək. Biz deyirik, işıqlar keçdi, işıqlar söndü və yaxud yanırdı, söndü. Leave home və yaxud da ki, evdən harasa step out etmək, go out etmək, harasa çıxıb getmək deməkdir, cəld. Out of the question, impossible, not feasible, mümkün deyil, yəni mümkünsüz, imkansız. Have to do with isə nə iləsə əlaqəli olmaq
Dərs 8-də bu qədər. Ümid edirəm ki, nələrisə öyrənmiş oldunuz. Təşəkkür edirəm izlədiyiniz üçün.